Kimi poçt və banklarda tutulan faizə görə, kimisi isə dost tanışımdır deyib, pulu göndərmək üçün avtobus sürücülərinə üz tutur. Bankdan 50 manat başqa rayona göndərmək istəmişəm, 2 manat məndən rüsum tutublar. Elə olub ki, məsəl üçün, başqa bir rayona mən pul göndərmişəm, haradasa bir 100 manat civarında. Mən sürücüyə 1 manat hörmət eləmişəm, ancaq mən getsəm poçtdan və yaxud da ki, bankdan ödəsəm, bu onun qat-qatı çıxacaq məndən. Kim götürəcək bunu? Tez-tez Bakıya göndərir, rayonlara göndərir. Sürücülər də çox yaxşı münasibətim var. İndi yəni, göndərdiyim xalam oldu. Nə qədər? Necə bax göndərdiniz, məbləq nə qədər olur? 200 manat, 150 manat, 100 manat. Göndərilən pullar ünvana çatmayanda isə dost tanışlıq arxa plana keçir. Sürücülərin sözlərinə görə ya pul göndərilən şəxs avtobus sürücüsündən həmin məbləği götürmür, ya da hər hansı sərnişin avtobusda əyləşərkən sürücüdən pul çatdıracağı adamın adını eşidir və tanışına zəng edərək filan qeydiyyat nişanlı avtobusla gəldiyini və həmin avtobus ünvana çatdıqdan sonra onun sürücüsünə yaxınlaşaraq özünü adını eşitdiyi həmin adam kimi təqdim etməyi tapşırır. Elə problem də bundan sonra ortaya çıxır. Amma çox olur ki, misal üçün, başqa adam sır qarşısına götürür, başqa adamdan istifadə edir. Burada eşidir ki, göndərən adam ki, qabağına kimsə çıxayaq, onu zəng edir, kiməsə deyir. Belə hadisələr olur, baş verir. Avtovazal ona zəhətlik deyil, göndərilən sumkalara yapıla. Əşyalar hər an itə bilər. Yəni, o əşyalar yapıl, heç biri sığortalanmır. Elə də sığorta ki, 10 gün hər edirik. Vaxtında gəlib göfrən yoxdur. Ən azı baxıdır, nə qədər müqdarda sizə pul verir? Valla ki, 300 verən də var, 400 verir yollayan da var, 200 də var. Nə mərə bizi? Mən alın yazıram, telefon nömrəsini. Tez-tez göndərirlər, daim içi olduğumuza görə hamı tanıyır. İndi yol xərci də var, onu da verirlər. Yəni, pul da aparıq. Valla 5000 olur, 3000 olur, 10000 olur. Mütəxəssislər deyir ki, bank və poçtlar xidmət haqqının məbləğini azaldarsa, vətəndaşlar avtobus sürücülərinə üz tutmaz. Bu məsələnin həlli üçün aidiyyatı qurumların da müvafiq addımlar atması vacibdir. İlk çıxış yolu kimi avtovağzallarda müxtəlif rayonlara pul göndərilməsi üçün poçt xidmətinin açılması nəzərdə tutulur. Nərimin İbrahimova, Vasif Lətifov, Mingəçevir.